Bu bizim içdiyimiz sudur. Ağdaş rayonu Davudlu kənd sakini İldırım Feyzullayev qaynar xəttimizə içməli su problemi ilə bağlı çəkdiyi videonu yollayıb. Videonu təqdim edirik. Əkin üçün olan sudur. Bu 10 kilometr, 15 kilometr belə dəqiq bilmirəm hardan gəlirsə bu su. Palçıq indi duru vaxtıdır. Bax duru vaxtı bunun belədir bu suyun duru vaxtı belədir. Bax bunun içərisində bax belə-belə kəsmələr var. O kəsmələri bu kəndin yaxınında olduğuna görə su işçilər buraları təmizləyirlər tez-tez. Hər gün tutulur palçıqdır da, niyə də tutulmasın? İçməyə su tapmırıq. Kəndin bütün əksəriyyət cəmaəti də bundan istifadə edir. Məsələnin nə yerdə olduğunu öyrənmək üçün Ağdaş rayonu Binələr İnzibati Ərazi Dairəsi üzrə nümayəndəliyə müraciət etdik. Nümayəndə Sənani Yusubov problemdən agah olduğunu qeyd etdi. O bildirdi ki, kənd əhalisi Türyan çayın suyundan istifadə edir. Mövsümlə əlaqədar sel gəldikdə su lilli olur və durultmağa ehtiyac yaranır. Sənani müəllim onu da əlavə etdi ki, içməli su ilə bağlı yaranmış bu problemi yüksək qurumların qarşısında qaldırıb. Gələcəkdə bu problemin həlli üçün yeni layihə hazırlanır.